Bu dəfə sizə internet, sosial şəbəkə və ondan istifadə edən cəmiyyət haqqında danışmaq istəyirəm. Bəzilərinin müəyyən məlumatları əldə etmək üçün, bəzilərinin isə boş vaxtlarını keçirmək üçün istifadə etdikləri sosial şəbəkələrin artıq fəsadları yaranmağa başlayıb. Sosial şəbəkələrdən istifadə etmək, informasiya almaq baxımından əlverişli olsa da, əksər insanlar ondan boş vaxtlarını keçirmək üçün yararlanır. Evdə boş oturan və ya hardasa vaxtını öldürmək istəyən gənc çarəni sosial şəbəkələrdə tapır. Yəqin siz də parkda, marşrutda belələrinə rast gəlmisiniz. Səbəbini soruşanda isə... Sosial şəbəkələrdən nə məqsədlə istifadə edirsiniz? Sosial şəbəkələrdən həm məlumat alıram, həm də yaxınlarla, dostlarla, elə bir Azərbaycandan qıraq olan dost tanışla ünsiyyət qururam. Tanışlıq məqsədi üçün və yaxud da hansısa da bir maraqlı məlumatlar üçün. Ancaq yeni dostlar tapasın, yeni məlumat öyrənmək üçün. Ən çox Instagramda girəm, yeni dostlar tapmaq üçün. Sosial şəbəkədən istifadə etməyin başqa bir məqsədi isə yeni tanışlıqlardır. Sosioloqların qənaətinə görə belə tanışlıqlar virtual həyatdan reallığa keçsə də çox vaxt uzunömürlü olmur. Heç insanlar özləri də çox vaxt internet tanışlığına bel bağlamırlar. İnternetə tanış olduğunuz şəxslə əlaqə qurarsınız? Yox, heç vaxtı qurmaram. Çünki tanımıram, eləmirəm. Təbii ki, baxır o hansı sosial şəbəkədə tanış olmağına. Şəxsən qəbul edərəm mən. Sosial şəbəkələrdən uzun müddətli istifadənin daha bir mənfi təsiri asosiallaşma ilə bağlıdır. Günün çox hissəsini internetdə keçirən şəxs özünü virtual aləmə həsr edir, dost-tanışdan uzaqlaşır. Bu da bəzən münasibətlərin korlanması ilə nəticələnir. İnternet asıl olaraq bir sindromdur. Yəni, xəstəlik deyildir, amma necə ki, alkoqalizm, siqaret çəkmə, narkomaniya kimi zərərli vərdişlərdən biridir. İnternet asılılığına günümüzdə bilirsiniz, hər kəs internetdən istifadə edir. Amma gənclər və uşaqlar internetdən aşırı dərəcədə istifadə edir. Sosial şəbəkələr insanların mütaliəyə marağını da azaldıb. Halbuki internetdə havaya keçirilən vaxtda ən azı kiçik həcmli bir kitab oxumaq daha faydalı olardı. Düzdür, deyə bilərsiniz ki, onlayn kitablar da var və elə internetdə onları oxumaq mümkündür. Amma özlüyündə bunun özü də zərərlidir ki, bu ayrıca bir sujetin mövzusudur. Edilən hər bir kəşf, texnologiya, insanın rahatlığı onun inkişafı üçündür. Lakin çox təəssüf ki, bəzən yüksək komfort müəyyən fəsadlara yol aça bilir. Buna görə də gəlin virtualdan ayrılıb real həyata qayıdaq. İşgüzar Eşqin və Rüfət.